bu dağlardan nə çox yazırsan, aya bu dağlardan nə çox deyirsən. Bax, beləcə cavab verdim istəyilən vətənlərim. Deyirəm ki, dağdan çox yazırsan deyən el oğlu, dağların qədrini hardan biləsən? Çəmənin şehinə batmamsan sən, dağların qədrini hardan biləsən? Sən kəhliyin söylə, kəkilin görmüsən? Sən əliyin söylə, səkilin görmüsən? Uzaq başı, dağın şəklin görmüsən? Hə, mənim əzlərim, uzaq başı dağın şəklin görmüsən? Dağların qədrini hardan bilərsən? Bilirsən mi, nədir qoyun qulağı, nədir qaz ayağı, dəvə qulağı, nə yemlik yemsən, nə quz qulağı? Dağların qədrini hardan bilərsən? Azmısan mı sən dağlarda dey yolu? Döyükmü başına qar, yağış, dolu, üstünü cırıfmı böyürkən kolu? Üstünü cırıfmı böyürkən kolu? Dağların qədrini hardan bilərsən? Bəlkə də bilmirsən nədir baldırğan, bəlkə də bilmirsən nədir baldırğan, nədir keçi qıran, yaddan aqran, nədir dil qanadan, gəlin alladan. Dağların qədrini hardan bilərsən? Düşmüsən mi sən dağlarda deyir selə, görmüsən düşəndə təliyə dələ, incimə sözümdən, incimə lələ. Dağların qədrini hardan bilərsən? Məclis qurubsan mı bulaq başında? Çəməndə yatmısan papaq başında, gecə uzanmısan çardaq başında. Dağların qədrini hardan bilərsən? Yaman bir cürəsən, lap bir təhərsən, baxışın ögeydi, yaman zəhərsən. Baxıb xan kişiyə biz-biz gülərsən, baxıb xan kişiyə biz-biz gülərsən, dağların qədrini hardan bilərsən? Dağların qədrini hardan bilərsən? Əstəhlən vətənlərim, dağların qədrini hər adam bilə bilməz. Dağ qədri bilənlərin qadasını almaq arzulayıram.